Salam dəyərli müştərilərimiz, qəsəbə Binə Safxoz ərazisində, Kanalüstü tərəfdə Əli Market yaxınlığında, asfalta yaxın bir ərazidə 2 sotun içində 4 otaq plus mansarlı evimiz var satışda. Mansarımız təmirsizdir. Sanitar qovşaq həyətdədir, istifadəyə yararlıdır. Buranın da təmirə ehtiyacı var. Gördüyünüz kimi evimizin həyətyanı sahəsi, darvaza falan hər şey qaydasında. 4 daş kürsülüdür. Kommunallardan qazı var, işığı var, internet var. Su quyu suyudur. Öz həyətində şəxsi quyusu var. Evin ön hissəsində balaca bir yer var. Daxil oluruq evimizin qonaq otağına. Hardasa 4 metrənin 6 metrəyə geniş bir qonaq otağımız var. Qeyd edeyim ki, evimizin ön tərəfi qoşadaş, qalan tərəflər tək daşdır. Buradan koridor hissəsindən mətbəxdir. Bir yataq otağı, ikinci bir otağımız və üçüncü bir otağımız var. Evimizin ilkin satış qiyməti, start qiyməti təcili satılır, qeyd eləyəcəm. Dəyərindən çox ucuz qiymətə deyilir. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.